Bakıda 11-ci Milli Marketinq Forumu keçirilib. Forumda süni intellektin marketinq və biznes sahələrində yaratdığı yeniliklər müzakirə olunub. Facemark şirkətinin təşkilatçılığı ilə keçirilən Milli Marketinq Forumu uğurla başa çatıb. AI işığında konsepti ilə təşkil olunan forumda marketinq, kommunikasiya, biznes və kreativ sənaye sahələrini təmsil edən 500-dən çox iştirakçı bir araya gəlib. Tədbirin açılışında çıxış edən Facemark'ın təsisçisi Rafiq Hunaltay, kontent ekosistemindəki dəyişikliklər və gələcəyin imkanlarından danışıb. Asan İnnovativ İnkişaf Mərkəzinin rəhbəri Aysel Cəbrayılova isə innovasiya və süni intellektin yaratdığı yeni fürsətlərdən bəhs edib. Forum çərçivəsində AI işığında brendlər, marketinq kommunikasiyaları və kreativ sənayenin təkamülü mövzularında panel müzakirələri keçirilib. Spikerlər süni intellektin biznesə təsiri, kommunikasiya strategiyalarında yeni yanaşmalar və kreativ sənayenin gələcəyi ilə bağlı fikirlərini bölüşüblər. Gün ərzində keçirilən çıxışlar və interaktiv sessiyalar iştirakçılar üçün bilik mübadiləsi, yeni əməkdaşlıqlar və peşəkar əlaqələrin qurulması baxımından mühüm platforma rolunu oynayıb.